Nazirlər Kabineti qiymətləndiricinin peşə məsuliyyətinin sığortası üzrə sığorta təminatının və sığorta məbləğinə dair minimum tələblərin müəyyən edilməsi haqqında qərar qəbul edib. RTV Azərtaca istinadən xəbər verir ki, qərarı Baş nazir Əli Əsədov imzalayıb. Qərara əsasən qiymətləndirmə fəaliyyəti həyata keçirilərkən qiymətləndiricinin etdiyi səhv və ya yol verdiyi ehtiyatsızlıq yaxud diqqətsizlik halları əsasında onun fəaliyyəti üzrə qiymətləndirmə fəaliyyəti haqqında qanunla müəyyən edilmiş tələblərin, habelə qiymətləndirmə haqqında müqavilə şərtlərinin pozulması nəticəsində sifarişçiyə və ya üçüncü şəxslərə dəymiş zərərin ödənilməsi qiymətləndiricinin peşə məsuliyyətinin sığortası üzrə sığorta təminatına dair minimum tələbdir. Qiymətləndiricinin peşə məsuliyyətinin sığortası üzrə sığorta məbləğinin minimum həddi 200 min manat müəyyən edilib.